Ermənistan prezidenti Armen Sarkisyanın səhhətindəki vəziyyət ağırlaşıb. Report xəbər verir ki, bunu Ermənistanın prezident aparatının mətbuat xidməti açıqlayıb. Koronavirusun yeni növünə yoluxan və evdə müalicə alan prezident Armen Sarkisyan xəstəxanaya yerləşdirilib. Prezident Sarkisyanın yüksək hərarət və iki tərəfli pnevmoniyada daxil olmaqla xəstəliyə xas simptomları var, mətbuat xidməti bildirib. Xatırladaq ki, yanvarın 5-də Ermənistan prezidenti Armen Sarkisyana COVID-19 diaqnozu qoyulub. Bundan başqa, onun həyat yoldaşı Numi Sarkisyanda da koronavirus aşkarlanıb.